Salam rayonundakı Abşeron kanalının izləyici əziz müştərilərimiz, Masazır əsas yol yaxınlığında, Şok Marketin yaxınlığında yeni bir gözəl mənzilimiz çıxıb satışa. Bina 11 mərtəbəlidir, mənzil isə ikinci mərtəbəsində yerləşir. Mənzilimizin ümumi sahəsi 106 kvadrat metr, qanuni üç otaqlı isfaznoy mənzildir, yel çəkən mənzildir. Biz hal-hazırda mənzilimizin koridorundayıq. Əziz müştərilərimiz, göründüyü kimi ki, mənzil həqiqətən yüksək səviyyədə təmir olunub. Deməli, qapıdan girən, bu giriş qapımızdır. Qapıdan girən kimi bu bir yataq otağıdır, qonaq otağımız, sanitar qovşaq, mətbəx və ikinci yataq otağıdır. Mənzilimizin iki dənə balkonu var. İndi biz başlayırıq mənzilimizin mətbəxinə. Mənzildə gördüyünüz bütün əşyalar qalacaq. Bir də elektrik avadanlıqları çıxacaq. Bu mətbəximizdir. Mətbəximiz də maşallah olsun göründüyü kimi yəni mükəmməldir. Oturacaq stolumuz var, ərazi genişdir. Mətbəxdən balkona çıxırıq ki, balkona yataq otağından da qapı var. Mənzilimizin koridoru, sanitar qovşağı yeri metlaqdır və alt istif olan təchiz olub. İndi isə keçirik yataq otağına. Mənzilimizin suyu, işığı, qazı, lifti daimidir, sənəd müqavilədə notarial qaydada alqı-satqı olunur. Yataq otağından da çıxış var. Kom sistemimiz göründüyü kimi tam yığılıb hazır vəziyyətdədir. Yaxınlığında məktəb, bağça fəaliyyət göstər. İndi isə keçirik qonaq otağına. Bu da qonaq otağımızdır. Qonaq otağında da gördüyünüz bütün əşyalar qalacaq. Yaxınlığında məktəb, bağça fəaliyyət göstər. Mənzillə bağçanın məktəb ara məsafəsi 250, maksimum 200 metr olar. Bu mətbəximizdir. Marşrut tam evin yanından keçirir. Binanın 2-3 metrəliyindən keçirir. Tam evin yanında. İndi isə keçirik uşaq otağına. Bu da yataq otağımızdır. Yataq otağında da bütün əşyalar qalacaq. Yataq otağından da balkonumuz var. O balkonda plastiklə bağlanıb. Kanalımıza abunə olun ki, növbəti mənzillərimizi görə biləsiniz. Sağ olun.